Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambenin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadır. Güclü yağan yağış Mıçıxeta bələdiyyəsinə Sinzibati ərazi dairəsinin kəndlərində təmizlik işləri aparılan kəndlərdə problemlər yaradıb, əlavə texnika səfərbər olunub. Güclü qar yağması səbəbindən ölkə ərazisindən yollarda hərəkət məhdudlaşdırılıb. Təmizləmə işləri və qum, duz sulantıları aktiv şəkildə davam etdirilir. Bu dauri kobi hissəsində uçqun təhlükəsinin səviyyəsi yüksəkdir. Buna görə bütün növ avtomobillərin hərəkəti bu yolda qadağandır. Bəzi hissələrdə təmizlik işləri aparılır. Güclü qar səbəbindən Tbilisi daxili yolunun beynəlxalq əhəmiyyətli bəzi hissələrində qoşqu və yarım qoşqu hərəkəti qadağan edilib. Kiyevdə baş verən partlayışlarda daha 4 nəfər həlak olub, 1 nəfər yaralanıb. Ukrayna paytaxtında səhər saatlarından evlərin və ticarət mərkəzlərinin yaxınlığında partlayış səsləri eşidilib. Yanğın söndürənlər geniş miqyaslı yanğını söndürməyə çalışırlar. Hadisə yerinə 11 yanğın söndürən texnika və 60-dan çox xilas edici səfərbər edilib. Ukrayna mətbuatının məlumatından görə Podolsk vilayəti Rusiya hərbçiləri tərəfindən bombalanıb. Bundan əvvəl Ukraynanın hava hücumundan müdafiə sisteminin havada olan naməlum obyektə atəş açdığı bildirildi. Yerli media Ukrayna Zenit silahlarının Rusiya hərbçiləri tərəfindən atılan raketi vurduğunu bildirib. İsrail Ukraynaya silah verməmək və Qərbin Rusiyaya qarşı sanksiyalarına qoşulmaqdan çəkinmək qərarları ilə yaşamalı olacaq. Ukrayna prezidenti İsrail parlamentinə müraciətinə deyib bu barədə o, millət vəkillərinə kömək üçün müraciət edib və onları ölkəsini silahlandıra bilməmək, çoxlu sayda qaçqını qəbul etməkdən və Qərbin Rusiyaya qarşı tətbiq etdiyi sanksiyaları bölüşməkdən imtina etməkdə günahlandırıb. Ukrayna Mariupol güzəştə getməyəcək, şəhərin təslim olması ilə bağlı Rusiya yox cavab aldı. Ukraynanın vitse-başnaziri İrina Verishchukun sözlərinə görə Kiyev şəhərin təslim edilməsi ilə bağlı heç bir məsələ müzakirə edilmədiyinə dair Moskvanı artıq məlumatlandırıb. Bundan əvvəl Rusiya Müdafiə Nazirliyi yerli vaxtla saat 5-ə qədər Mariupoldan mövqe tutan Ukraynalı döyüşçülərə təslim olmağı təklif etmişdi. Rusiya Müdafiə Nazirliyi bu təklifə yazılı cavab veriləcəyi təqdirdə yerli vaxtla səhər saat 10-dan əhali üçün humanitar dəhlizlərin açılacağını bildirmişdir. Rusiya Milli Müdafiə İdarə Etmə Mərkəzinin rəhbəri General Polkovnik Mikhail Mezentsov bildirib ki, yerli məmurlar təslim şərtləri ilə razılaşmasalar onları hərbi tribunal gözləyir. Başnazir Ukraynada həlak olan Gürcüstan vətəndaşlarının ailələrinə baş sağlığı verir və Ukrayna xalqı ilə həmrəy olduğunu bildirir. Dünya müharibəni bitirmək üçün hər şey etməlidir, deyə İraqli Qərbəşvili jurnalistlərə deyib. O, Gürcü hərbiçilərinin cəsarətindən danışır və 2008-ci il müharibəsini xatırlayıb. Avropa İttifaqı Rusiya qarşı yeni sanksiyalar tətbiq etməyə hazırlaşır. Brüsseldə Ukraynada davam edən hərbi əməliyyatlar müzakirə edilir. Avropa İttifaqı ministerialının iclasında xarici işlər və müdafiə nazirləri Ukraynaya necə kömək etmək və xüsusilə enerji sahəsində hansı əlavə məhdudiyyətlərin tətbiq ediləcəyi ilə bağlı mövqeyi nümayiş etdirdilər. Biz təkcə 1,2 milyard avro makromaliyyə yardımını təsdiqləməmişik. Həm də bu yardımın yarısını ayırmışıq. Bu da Ukraynanın artıq 600 milyon avroya sahib olması deməkdir, dedi qonşuluq siyasəti və genişləmə üzrə Avropa komissarı Oliver Varhey. Onun sözlərinə görə nəticənin hazırlanması üçün Ukraynanın Avropa İttifaqına üzvlük ərizəsi üzərində iş aparılır. Litvanın Xarici İşlər Naziri qeyd edib ki, Litvada Gürcüstan və Moldovanın Avropaya inteqrasiyasını dəstəkləyir, lakin Ukrayna Avropa inteqrasiya baxımından ayrıca yola layiqdir. Əgər dünya Krımın ilhaqına layiqli cavab versəydi, biz bugün bu vəziyyətə düşməzdik. Bu barədə Türkiyənin Xarici İşlər Naziri Mevlut Çavuşoğlu bildirib. Türkiyə Xarici İşlər Nazirinin sözlərinə görə, Ankara Ukraynanın müstəqilliyinin tanınmasını görmək istəyir və sülhə nail olmaq üçün də çox çalışır. Çavuşoğlunun sözlərinə görə ölkənin həm Ukrayna, həm də Rusiya ilə güclü əlaqələr olsa da, Türkiyənin böyük qonşusu arasında müharibə həm ölkəyə, həm də dünyaya təsir edir. Türkiyənin Xarici İşlər Naziri həmçin qeyd edib ki, hər iki tərəf fundamental sahələrdə razılaşmaya yaxındır.
Çin Ukraynadakı müharibəni dəstəkləmək üçün Rusiya silah və sursat göndərməyəcək. Bu barədə Çinin ABŞ-dakı səfiri Xi Jinping CBS-ə bildirib. Çinli diplomatın sözlərinə görə, Pekin böhranın deeskalasiyası üçün mümkün olan hər şey edəcək. Çinin ABŞ-dakı səfiri Qərbin ictimai qınağının böhranının əhəlinə kömək etməyəcəyini və yaxşı diplomatiyanın lazım olduğunu bilib. Pekin ötən həftə Moskvaya silah tədarük etməyə hazır olması ilə bağlı yayılan xəbərləri təkzib edərək bunu dezinformasiya adlandırıb. Bir müddət əvvəl ABŞ prezidenti Joe Biden çimli həmkara xəbərdarlıq edib ki, Pekin Moskvaya maddi yardım göstərsə, bunun nəticələri olacaq. Ukrayna NATO-nun üzvü olsaydı, müharibə başlamazdı. Bu barədə Ukrayna prezidenti Volodymyr Zelenski CNN-ə müsahibəsinə bildirib. Bununla yanaşı Zelenski müdaxilədən sonra NATO-nun göstərdiyi köməyə görə minnətdarlığını ifadə edib. Zelenskinin sözlərinə görə o, alyans nümayəndələrindən Ukraynanın üzvlüyü və şərtləri ilə bağlı öz mövqələrini aydın şəkildə ifadə etmələrini xahiş edib. Rusiyanın Ukraynaya təcavüzündən sonra 10 milyonlarla insan evlərini tərk edib. Bu barədə Ukrayna mətbuatı BMT-nin qaçqınlar üzrə Ali Komissarı Filippo Grandi istinada məlumat yayır. Dünyanın istənilən nöqtəsində müharibə aparılan məsuliyyəti arasında evlərini tərk etmə məcburiyyətinə qalan mülkə əhalinin çəkdiyi əzablar da var. Ukraynadakı müharibə o qədər dağıdıcıdır ki, 10 milyon insan ya ölkəsinin daxilinə məcburi köçkünə çevrilib, ya da xaricə qaçqın kimi qaçıb deyə BMT komissarı bildirib. Mixail Saqaşvilinin daha bir məhkəməsi və daha bir hökumə dəyişikliyi çağırışı. Saqaşvili bugün bütçə vəsaitlərinin mənimsəlməsi ilə bağlı özünü itham etdiyi epizodda əlavə müxalifədə də müraciət edib. Sabit prezident komanda yoldaşlarını düzgün addım atmağa çağırıb ki, bu da Gürcü arzusunun hökumranlığına son qoyulmalıdır. Saqaşvili çıxışında Ukraynada davam edən müharibədə toxunub, onun ifadələri və vəkillərin prosesin təxirə salması tələbi zalda səs-küyə səbəb olub. Konstitusiya Məhkəməsi haqqında qanuna dəyişiklik edilir. Sənədi Gürcü arzusu hazırlayıb. Təşəbbüs büronun sabahkı iclasında baş tutacaq. Dəyişikliklər Konstitusiya Məhkəməsinə iddia qaldırma prosedurlarına aiddir, o cümlədən mövcud qanuna görə. Konstitusiya Məhkəməsinə konkret hərəkətdən yox, iddia normasından şikayət verilir. Hakim komanda izah edir ki, bu norma qanunda öz əksini tapıb. Konstitusiyaya uyğundur. Gürcü arzusu dəyişikliklərin prezidentə qarşı yönəlmədiyini iddia edir. Gürcüstanda yaşayan Azərbaycanlılar bugün Novruz bayramını qeyd edirlər. Novruz yeni gün və yazın gəlişi deməkdir. Bəzi ölkələrdə isə yeni il bayramıdır. 2010-cu ildə BMT-nin Baş Assambleyası Novruzu beynəlxalq gün kimi tanıdı. UNESCO-nun 2009-cu il sentyabrın 28-nə keçirilən sammitində Novruz rəsmən bəşəriyyətin qeyri-maddi mədəni irs siyasına daxil edilib. Novruz bayramı 2010-cu ildən Gürcüstanda ümumi bayram elan edilib. Bugün beynəlxalq Down sindromu günüdür. Tarixin qeyd olunmasına Gürcüstan da qoşulur. Tbilisi Sagribulosu Down sindromlu uşaqların yaratdığı əsərlərdən ibarət sərgi satış təşəbbüsü ilə çıxış edir. Toplanan pul Ukraynalı uşaqlara kömək üçün bağışlanacaq. Tədbir iştirakçıları Gürcüstanda Down sindromlu insanların çətinlikləri və ehtiyaclarından danışıblar. Bu sezon 8.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 20.00-ə kimi sağolaşıram. Sağ olun, salamat qalın.